Tədqiqat stansiyasında quraşdırılan seismograf günəş panellərində küləyin təsiri ilə titrəyişlərin baş verməsi fiksiyası edib. Səslər praktiki olaraq eşidilməsə də, mütəxəssislər tezliyi 2 oktava artıraraq Mars küləyinin səsini əldə ediblər. Külək eyni zamanda hava təzyiqi sensoru ilə qeydə alınıb. NASA alimləri eyni zamanda qırmızı planetin seismoloji vəziyyətini dərindən tədqiq etmək fikrindədir. Tezliklə Marsın səthinə seismografın quraşdırılacağı və tektonik aktivliklə bağlı ən dolğun məlumatların əldə olunacağı gözlənilir. Qeyd edək ki, InSight missiyası noyabrın 26-sında Marsın Elysium vadisinə eniş edib. Stansiyanın 1 Mars ili, yəni 728 yer ilinə qədər istismar olunacağı bildirilir. Yeni məlumatlar Günəş sisteminə daxil olan planetlərin formalaşması ilə bağlı geniş bilgilər əldə etməyə imkan verəcək.